Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerika Birleşmiş Ştatlarının səfirliyinə hücum olub. Oxu24.com xarici kütləvi informasiya vasitələrindən istinadən xəbər verir ki, ciddi də naməlum şəxs Amerika Birleşmiş Ştatlarının konsulluğuna silahla hücum edib. O, krallığın təhlükəsizlik qüvvələri tərəfindən məhv edilib. Hücum zamanı konsulluq mühafizəçisinin öldüyü bildirilir.